Sən bacın yoxdur, ailən yoxdur. Təkcə bu qız fikirləşir sənə. Nə deyirsən, Alican? Yaxşı, eləmə, Pərviz. Yaxşı, Pərviz? Çox inanır, sənə. Görüşmək nəsi deyil. Elə bilir ki, mən sənə heç nə eləyə bilmərəm. Ay, sənə deməmişəm ki, biz olan yerdə səni görməyəm. Nə var, hə? Nə var, hə? Nə gülürsən? Məsələ həll oldu, brad. Narahat olma. Sən sözünü dedin, mən də dedim, qutardı. Özünə fikir ver. Balına limon. Gördün kesmir, heyvanın tumunu qaynat, iç, o da yaladı. Yoxsun.